Mübarək və müqəddəs Ramazan ayının 26-cı gününün duasının tərcüməsi Bağışlayan və Rəhmliyən Allahın adı ilə İlahi bu gündə mənim səylərimi qiymətləndir. Günahlarımı bağışla. Amallarımı qəbul et, örd, ey iblarımı ört. Ey bandalarını həm dan yaxşı eşidən Allah. Şə duanın əvvəlində istədi Allahdan mənim səylərimi, çəkdiyim əziyyətləri, bu mübarək ayda tutduğum orusları, qıldığım namazları Dualarımı, ibadat və itoatlarımı, xeyr və yaxşı əməllərimi ilahi bir sözünə mənim səylərimi qiymətləndircünən, ilah səng qiymət ver, mükafat vercünən və mənim günahlarımı bağışlacünən və əməllərimi qəbul eləcünən və ayıplarımı öçcünən son olaraq Allaha belə müraciət eləyirəm. Ey bandalarını, hamidan yaxşı eşidən Allah, ilahi, bizim dualarımızı qəbul elə və Ramazanımızı haqqımızda mübarək qərar ver. Amin. Ya ilahəl-alamin.